Dünən İsrailli Durus yanğın söndürən Cavuş Timur Kablan İsrailin şimalında fırça ateşini söndürmək üçün göndərildiyi zaman 36 yaşında infarkt keçirərək yıxılaraq faciə baş verib. Bir çoxlarınızın bildiyiniz kimi Duruzlar indiyə qədər mövcud olan İsrailin ən vətənpərvər Yahudi olmayan tərəfdarlarıdır. İnsanları xilas etmək üçün hər gün həyatını riskə atan bu cəsur adamın ölümünə bütün ölkə ağlayır. Bugün onun cənazəsi idi. Allah rəhmət eləsin. Nur içində yatsın. Allah'a emanet olun. Allah'a emanet olun.